Salam dostlar, hər birinizi xoş gördük. Bax, bu avtomobili digər bir avtomobil vurub və günahsız olduğu halda avtomobili pis vəziyyətə düşüb. Qəzadır, qaçılmazdır. Amma bir məsələ var. Təsəvvür edin, sığorta şirkəti bu müştərinin avtomobilinə lazımı məbləği təmin etsəydi, indi belə deyim, razı müştəri olacaqdı, razı müştəri digər müştəriləri gətirəcəkdi. Bir sözlə, razılıq özü gözəl bir reklamdır ki, bu müştəri də gedib sabah başqa ilə danışacaqdı ki, mən A qrup sığortadan sığorta götürdüm, razı qaldım. Amma bugün, belə deyim, lazım olan məbləğin xeyli aşağısında bir dəyərləndirmə ediblər. Və bugün, onsuz da bu pulu sığorta şirkəti verəcək, geçdi. Hüquqi yoldan olsun, adiyyatı qurumlara şikayət olsun, biz vəkil təmin eləyəcək ehtiyac olarsa, biz o pulu sığorta şirkətindən qəpik-qəpiyini alacaq. Amma indi də o pulu verəcək, əvvəlki halda da verə bilərdi. Amma bugün verəcək, həmçində sizlər artıq xəbərdar oldunuz ki, A qrup sığorta şirkəti, bax, sürücülər bu qaydada incidir. İki, az yaşlı övladı olan, bax, çörəyi maşından çıxan bir insan, hansı ki ustadır, gedir, ev təmin edir, uzaq yerlərə gedir. Yəni, iki övlad yetişdirir, iki Azərbaycan əsgəri yetişdirir və bugün onun maşını burada yararsız halda qalıb, düzgün qiymətləndirilmə olunmur. Maşının, deməli, bax, bu sağ tərəf qanadı yoxdur, tamamilə əzilib, məhv olub gedib, bu bir. Ön fara yoxdur, tamamilə yoxdur. İndi mən sizə hesablamağınız üçün deyirəm. Radiator deşilib, zədədən deşilib, uzaqdır. Ön bufer yoxdur, ablisovkası, burada dumanlı falan olur. Yəni, tamamilə ön bufer yararsız haldadır. Yəni, burada plastik işi yoxdur. Üstə gəl dəmirçi işi, malyar işi. Qapının burada əziyini siz görürsünüz. Yəni, zədə böyük olub. Kruz markalı avtomobil bunu vurub. Bu maşını vurub. Sürücüsü Yalçın bəy bizə şikayət elədi. Dedi, baxmırlar, bizi saymırlar, zəng vururam. 850 manat bu maşının ən azı 1500 xərci var. Bilən bilir. 850 manat bu maşına pul çıxardıblar. Gülünc deyilmi? 850 manat. Hələ bunun malyar işi var, rəngsaz işi var, dəmirci işi var və uzun-uzun şikayət edəndən sonra hələ zəng vurandan sonra. Deyiblər ki, əşi 100 manatda artırarıq. Sanki restoranda oturub çayı boy verirlər, deyilər əşi 100 manatda götür. Milyonları olan şirkətin düşdüyü gülünc duruma bax ki, bu insan qazadır, heç kim sığortalanmıyor. Başına hadisə gəlib. Amma bunu razı sala bilmirlər. Ona görə A qrup sığortanın adını yadınıza saxlayın. Avtomobilinizi sığorta elətdirmək istəyəndə sığorta agentlərindən soruşun. Bir neçə dəfə soruşun. Təkrar-təkrar soruşun ki, bax, avtomobili harda sığorta olunacaq. Soruşun və bunu yadda saxlayın, bax, bu hadisəni. Sizin də bənzər şikayətləriniz varsa, bizim qaynar xəttimiz olan 050-699-50 WhatsApp qaynar xəttimizlə əlaqə saxlaya bilərsiniz.